Hal-hazırda gedirik, hansısa yolcusa biz də tapardıq qabağını. Nə baş verir? Kim danışa bilər? Nə baş verir? Millətin pulunu alıblar, yerdən maşa diklik, çətə qurublar da. Kim alıb pulunuzu? Və nə adla alıblar? İşə düzətmə məntəqəsi. Əvvəl nə vəziyyət edir, sən plazadan. Həmin müdavirəsi malik var, yalandan hər şey salladıblar. Bu boyda millət üçün. Bunlar, bu nə baş verir? Kimdən? Üzr istəyirəm. Kim nə baş verir? Bu bizi işə qəbul üçümüzdən pul alıblar. İndi çıxıb gedirdilər. Biz də şikayət eləyirik. Televiziyamızı açmamış, heç kim yoxdur. Niyə biz pulumuzu kimlərə alaq? Heç kimi, mən yaşında minlərlə adam var ki, burada Azərbaycanda işsiz gəzir. Bizə də iş lazımdır, biz də pul qazanmaq istəyir. Bizdə vaxt gələcək, ailə uşaq sahibi olacaq. Ailəmizi saxlamağa, bir qəpik pulu qazanmağa yerimiz yoxdur. Buyurun. Avropa paylaşmış ölkədə axı belə şey olma. Buyurun. Ay, burada deyək, ay gəlin gidəyin ora, xanım gidəyin onu orada çəkiş edək. Bir dəqiqə, buyurun. Türkiyə şirkətinin adından bizə saxlayacağından tutulalım şirkətinin paketini verilib, şirkətinin paketini. 400 man pul alıb, 350 man, hamı da pul alıb, şirkətini. İndi 25-i bir gün şirkət çıxmalıydı bu ofisdə. Heç kimdə yoxdur. Heç kimdə yoxdur, hamı da çıxıb gedib. Bəs indi nədir məqsədiniz? Nəyə tutmaq? Məqsəd nədir xanım? Əgər burada 2 dənə peçat var. Bu peçatlar. Qeydiyyat. Böyük var. Mən milləti bilirəm. Yaxşı bu böyünlər saxtadsa qeydiyyatdan nətər keçib. Əgər bu saxta möhürdürsə, nədər böyünü var, qeydiyyatdan keçib. Yaxşı dövlətimizin paytaxtının bütün paytaxtın mərkəzində belə tənəffüslər fəaliyyət göstərirsə biz nə deyə bunu? 500 nə deyə? Özümüz aldıq. Azərbaycan xalqını özümüz aldıq. Bəs indi hara gedib ki, mən raket demək istəyirsiniz? Nə bilim, cəmaat üçün başını itirib, bu nə deyə bu? Hara gedirsiniz? Prezidentə buraxın, qabağına xalqın prezidentinə bu boyda millətə batıblar, yeyiblər, dağıdıblar, icra yuxarıda da ki, məzəl birdir. Bu tək nəfərin işi deyil. Gedirik ona dərdimizi deyək dövlətin başına. Gəlin. Gəlin, gəlin. Gəlin. Yox, maşından getsək, mən açılmıram. Yox, maşından açılmıram. Olsun, bayramlı gələcək. Burada nə var ki, bayramlı gələcək. Bunun mayandəli şərt çıxacaq. Polis mayoru gəlir. Siz yaxın, siz sən nə çəkirsən, burda? Nə məlasılar çəkdin, yıxışdın. Boş-boş kamerini çək, o YouTube var, nə mənası var? Mənasız görürsünüz, hanım çəkmişdən. Mənasız görürsünüz, çünki hanı bir xeyri var. Burda səhər açılarına düşün, 102-yə qədər yıxmışıq. Hansı biri gəlir, heç birisi gəlir. Çəkirsiniz, inşallah. İnşallah. Siz bunu inşallah deyirsiniz ha, elə söz ha.
Qazanda baş-baş oynayır tək. Bu qədər can qorxur tək. Gəlir ki, burada işçi log, nədir, işçilər işləsində holdingdir, ölkəyə holding. Zərər çəkən nə qədərdir? Yəni, burada çox insan var. Siz dəfər var, hələ çoxu gəlməyir. Ayın 16-sını kimi işləyir, qabuldur. Tam 16-sı gəlir, keçir. 25-də işə götürmək, 5 gündə işçilər müddət olacaq. Ümumiyyətlə, nə vaxtdan? 500 dənə axtarma, 500 dənə axtarma götürüb, hər axtarmanın da 400 manat. Mən özüm 800 manat pul vermişim. Mən indi pulumu kimdən istəyirəm? Nə vaxt bağlamışsınız? Ayın 12 günün müqavisində bağlamışam, sənəd təbizdə əlimdə. Gedim təbiz pulunu mənzərdən, sələminə götürüb gətirib verir. Nə deyirlər sizə? Bizə mənə dedilər ki, ayın 12 günü getdim, müqaviləni bağladım. Burada deyirlər, mənə 25-20 sənəsən, onun yarısı gəl. Bəs nədir, saat 10-da 11-ə işləmi səni həkimə müayinədən keçirdim. Unibankdan əlaqədar olaraq kartla verəcəyik sizə və nədir, onu bugünkü üçün nə elə bir ki, mənə formada verməliyidir, mənə də işə dəvət edirəm. Ona gəlmişəm, qalmışam yolda. Bir şiirdiniz, harada çalışacaqdınız? Güya ki, Türk Unibankdır, nədir, şey, holding şirkətində, Bakıda. Bakıda, bəli, burada. Mən hal-hazır bir dəyə rayondan gəlmişəm, heç mənə dala qayıtmaq yol kirəm yoxdur. Mən kimə imdad edim, nətər elə bilmirəm. Bəs nə deyirlər? Mənə nədir, hələm gedir, kimi var ki, heç kimi tapmamışam. Heç kimdən də heç də məlumat alınmaq. Anlamadım, anlamadım. Televiziyadır, yoxsa media qrupdur? İnternet kanalı. Buyurun, xanım. Heç də bana yolladılar, hamıza pul alır. Kimdən 400 var, kimi 800 var. Mənə 350, hə, xala 25-600 var. Nə sözünüz? Prezidə şəkilin altında oturublar, yalandan maşinlikini görürlər. Hamısı. Prezidə xəbəri yoxdur. İştəxan verir, imzansız. Çəkən nə qədərdir? Qorşuna qulaq gəlir. Hər əzələ verir. 500 nəfərdən çox adam var. Onlar da. Hər ədən ən azı alanda 350 manat alıblar. 800, 1000, 400, 500, tam elə. Bağlanıb 25 gün işə gələcəkdi, işlə təmin olunacaqdı. Səhər saat 9-da işə qəbul idi. Səhər saat 7-dən cavab buradadır. Aydındır. Bayram gün cavab borca deyib, uşaq. Bayram gün cavab uşağın boğazını kəsib gəlir. Yeni hal-hazırda burada 300 nəfərdən artıq olar insan. Amma zərər çəkmiş, dəqiq bilmirsiniz da, neçə nəfərdir? Mən siz qarşıqanmız. Neçə nəfərdir mənimdə? 850. 850 hələ. Yerimcə də 300 nəfərdir var. Çox adam bilmir Allah'ını. Çox adam deyilmə saat 11-də iş başlayır, yarısına deyilmə saat 9-da başlayır. 9-da gələnlər, 11-də gələnlər. Siz indi iş üçün gəlmişsiniz də, bilmirdiniz aldandığınızı. Gör, bu qədər adamı necə saxtakarlar, bir saat 9-da maşınlıqlar. Necə dilə tutun cəmatı, alladıb gətirdilər. Bəs sizə nə argument gətirirlər, hər hansı bir argument gətirirlər mi? Çoxdan çıxım var ki, heç kim çıxmır. Həmin biz pul verdiyimiz şəxslərdən heç hansı yoxdur, qaçıblar. Polis deyir ki, axtarışlar, bir neçə nəfərdir, yəni 3-4 nəfər tanıyırıq. Biz müqavilə bağladığımız pul verdiyimiz adamlar. Heç hansı çıxmır da buna. Necə? Siz hara çəkirsiniz? Mən sizi birinci dəfə də görürəm. Heç bir zaman nə maaşlarda olmuşsunuz? Heç kim yoxdur, bayaqdan nəfəqsə gəlmişik, gələn yoxdur. Mənə çəkməyə ehtiyacınız yoxdur. Məni bütün internetdə, bütün mediada tanıyırlar. Narahat olmayın. Bu görsünüz, bu ara bir siz də işləyirsiniz. Siz də bizə kömək edirsiniz. Bu maaşlarda
maşından dönərək ülkə hara qaçıb? İndi o zamanı diyor, bax, bu boyda dövlət var, bu boyda dövlət var. Saqqımızı nə etəyir? Bizim qulumuzu versin. Tuturlar üstündən, tuturlar özləri də bizim qulumuzu versin. Tuturlar o adamı bankasından, adını atısından bankib, qulumuzu qaytarsın. Bəli, hər hansı tələbiniz nədir? Qulumuzu qaytarsınlar. Ya işlə təmin eləsin. İşləyədirsə, işlə təmin eləsin. Aya 800 man maaş alacaq. Yapılımızı qaydasın, ya da istəmirəmi, işi istəmirəmi, maaşımı qaydasın. 4 dənə işim artıq qaz eləmişəm. Polis müdaxilə etdimi sizə? Şikayət yazmışım, 50 dəfə gəlib yazımdır. Axtarışda da adam. Bu qədər adam da nə şikayət? Hər hansı bir təzib falan olmadı ki sizlərdən birinə? Xeyr. Biz onun tutulmasını öyle istemiyoruz. Bizim kulumuzu geri kalırsın. Biz onun tutulmasını bize sarf edelim. Ama burada borç harç, bu verip borca... Siz ne kadar zarar çekin? 400 manat. Elesi var 1000 manat. Ama kasıpçılıkla o 350 manat faize götürmüş. Ben özüm faize götürmüşüm. 500 manat verdim. Düşündünüz ki işleyeceksiniz. Böyle. Bir ayın tamamında kaytarar borcumuzu. O meksedle. Borç alıp getirmişim ben de. Mən iki nəfərin yerinə vermişəm. Ailədən iki nəfəri. İşlə təmin olma məqsədi ilə. Bəli, müqaviləm də əlimdədir. Ödəniş çekim də əlimdədir. Peçatı var, ştampı var. Da bundan o yana nəzir ilə bağlıdır. Yəni, hal-hazırda da Azərbaycan elə bir dövlət deyil ki, başlı-başına ola. Kimsə kiminsə 5 manatı yiyər. Dövlətin yiyəsi var, əhbər var, başlısı var. Sadəcə polis istəmir biz gedək, çıxaq prezident aparatı qabağına, sözümüzü deyək, dövlətdən kömək istəyək ki, kim atıb, kim alladı bizim pulumuzu qaydasın, ya işlə təmin edilsin. Yalanda eşitlik günə iş yeri var, ona görə də biz də yaxınlaşdıq həmən iş yeri, o harada elan vermişlər ora. Orada bizə söhbət edəndən sonra dedilər ki, məsələn, sizə 800 manat maaş verəcəyik, onun 50%-ni bəri başdan verməlisiniz. Biz də işsizliyin dərinlə həmən həmən məbləğin 50%-ni ödədik müqavilə əsasında. Yəni, bütün müqavilələrimiz var. Şirkətlə də müqavilə bağladılar, nə bilim, bizəm tutub aldılar müqaviləni də bağladılar. Bu isə bizlə iş bağlayan kimsə də bizdə 400 manat nakd pul olaraq aldılar bizdən. 400 manat. Bəli. Və həmən bu iş, ranənin əsas işlədir. Bu sənətlə əsasından müqavilə bağladılar ki, biz güya ayın 25-i saat 10-da bizi işlə təmin etməliyik. Sən demə bunlar bizi 25-i işlə təmin yox, 25-i bizim bu Azərbaycan xalqına atmaqlandır. Gör nə qədər millət var, bir baxın. Neçə nəfər zərər çəkən var? Hı? Təxminən neçə nəfər zərər çəkən var? Baxın da, valla o qədər də sayını təxminən deyə bilmərəm mən, amma var, bir harada 300-400 nəfər var. Gör, 300-400 nəfəri bir kimsə də 400, kimsə də 700 verən var, 1000 manat verən var. Gör, hara vurub çıxır. Ona görə də xahiş edirik biz. Aidiyyəti qurumlardan ki, bizim pulu alıb cəmatın pulunu geri qaytarsınlar, xahiş edirik. O elə insanlar tutmaqla yox, asmaqla onlara belə tədbir görmək lazımdır. Problem məhz. Yəni, belə xalqa öhd olsun ki, kim, belə xalqı yox. Yəni ki, kimi belə atanlara, cəmatı atanlara belə dərk olsun ki, cəmatı atmaq olmaz. Kimsə də burada borc alıb gəlir, kimsə də, nə bilim mən, elə insanlar var deyir, qızıl satıb gəlmişəm ki, nə? Hansı bu nədən irəl gəlir? Yəni, kasıbçılıqdan. İşsizlikdən. İşsizlikdən icabı. Yəni, problemin kök işsizlikdən. Gəli, işsizlikdən gəli. Ona görə də xahiş edirəm, tədbir görsünlər bu işə. Hal-hazırda hara gedirsiniz ki, mən müraciət edəcəksiniz bundan bağlı? Yəni, günə bunlar deyir, prezident aparatının qabağına getməlidir. Cəmat elə deyir, elə tələb edirlər. Bəs tələbiniz nədir? İşlə təmin edilmək, yoxsa necə? Biz birinci, bəli, birinci biz onu tələb edirik ki, bizim yəni bu haqsızlığı aralıqdan götürsünlər, cəmatın pulunu versinlər, geri qaytarsınlar, dəyən zərəri ödəsinlər. Budur. Aydın, təşəkkür edirəm. Siz də sağ olun.
Buyurun xanım, siz də zərər çəkənsiniz? Bəli, zərər çəkənəm. Füzuli köçkünüyə, məcburi köçkün 350 manat faizlə məndən alıblar. Üç uşağa baxıram, getirən ailəsi. 350 manat pulumu alıb mənə yalandan mübavilə bağlayıblar. Bunu ağladıblar. Bir belə milləti ağlatmaq olar. Nə üçün vermişdiniz? İşə düzəlmək üçün mü? İşə düzəlmək üçün vermişdim, bəli, işə düzəlmək üçün. Hələ mən özüm də dedim ki, bala, mən birinci dəfə allanmışam, Küveytdə allanmışam, 700 manat pul vermişəm. Birdən fırıllaq olar. Dedi, yox hala, fırıllaq. Nədir fırıllaq? Bu kimə verin müqavilə bağlamışsınız? Elvin, bir də Məcid. Şirkətdə, bəli. Birinin adı Elvindir, birinin adı Məciddir. Müdürü. Şirkətin müdürü. Burada da Rusel Plaza'da getirib müqavilə bağlayıblar. Vöğünlə, o vöğünlə, o vöğünlə. Heç bir çarpma ortalığa. Çıxarsınlar, bir cəmatın dərdinə qalsınlar ki, 5 manat dönüşmək. Hal hazırda xanım, siz orada yığışmışdınız. Bəli. Sizi kim qəbul etdi həmən plazada? Biz heç qəbul eləyən olmadı, heç kim yoxdur. Qəbul eləyən olmadı bizi. Aydın. O deyir, ora bizə deyir. Gəlin bura, cümlə, nədir məsələ? Təşəkkür edin. Gəlin bura, cümlə, səvər O yaşlılığın üstündən çıxar. Çıxar da, yaşlılığın üstündən çıxar. Hamısını dəvət eləyin bura. Dəvət eləyin rəhbəri yaxınlaşır bura. Mən xarş edin, çəkilmişəm. Hanı? Yox, eləsin. Xarş edin, biz bir çəkiliş olmaq. Buraqdım ya. Mən sizi tanımam. Qardaş, biz nümayişə qalmamışıq. Başın qardaş. Başa düşünəməyəm, biz də sizə kömək eləmək. Prezidentimiz lazımdır. Gəlin bura, görək, nədir? Gəlin bura. Bayram qabağıdır, görmək istəyir, hörmətlisin uşaq. Gəlin bura, o da necə vermişsiniz, o qaydada bir uzaq şey verirsiniz. Bir gün daha, gəlin yaxınlaşın bura. Yox, 10 gün keçib o şey. 60 dəfə əziyyəsiniz. Yaxınlaşın bura, yuxuş doxsandı. Hamısını dəvət eləyin bura, yaxınlaşın bura. Çəşiriş edin, eləmə. Çəşiriş eləmə. Deyirəm, eləmə. Bəli, özüm Sadıqova Sevinç. Bir dəqiqə xahiş edirəm. Gözdən cəmaatı yığaq. Yaxşı, siz nəsə bir söz demək istəyirsiniz də? Millət çəkdi. Polisi yıxdı. İxtiyar olmadan bir dənə daş üstə daş qoyulmur. Nə tərəfə Qanunlu şəkildə get ərzəvi yaz bura, cinayət işi qaldıracaq buna. Sən qanunlara bilirsənsə get qanunlu şəkildə ərzə yaz buna. Müqavilən var bura sənin. Qanunla anlaşdı. Gəlin, tərəfiyyət edirəm. Yazılıbsa girişatı barəsə müstəqilə bağlandı. Belə istimarsa iş pozulma bir şey edəməyəcəksiniz. Thank you.
Bilirsən də aparatın qabağında. Aparatın qabağında yox da sizin məsələ Yaşar metrosunun yanında. Yaşar polis idarəsində sizin məsələlə bağlı cinayət işi qaldırılıb. Gəlin Yaşar polisinin olsun barəmdə. Rəhbər yoxdur qardaş. Ara. Baş qardaş. Hər kəs öz ailəsi üstündə qalır. Gedən ora. Gedən ora. Am yox da am. Çox çox. Ora belə müraciət eləyir. Sənətin kimi sorur. Oradan biraz qaba gəldilər, sözü sizə deyəcəklər. Ha? Eş nəfər sizdən kim? Ha, boş şeydir, heç kimə çıxma baxan deyə ora. Söyləmə. Bu qaydada yoxdur. Hayır. Gəlin gələ evrə. Bunlar başlar. Bu formada siz bir avtobus Gəlin qabağa. Orada alanlar da nə alırlar? Sakin ol. Ama sakin. Yola çıktık. Ha, yola çıktık. Ama sakin. Gelin sakin durun. Hadi böyle sakin çıkmayalım. Reis sen gel. Ben gidersin domatesimi de bak. Bir Gəlin.
Ay millet, niye diyamıyorsunuz burada? Ha gelin de. Zəhmət olmasa, gedə-gedə, aha buyurun. Mən gəlmişəm, elan verilir, nömrə zəng eləmişəm. Gəlmişəm, qızlar olub otaqda. Qızlarla danışmışam, qızlar orada müdür olub. Cəmil, güya müdür. Girmiş içəri, dağılır, bağlamışam. Kim taqdırsam, necə lazımdır. Hər şeydən sonra gəlmişik bura, nə plazadır burada. Ruslan plazı. Ruslan plazı. Gəlmişik oraya, orada müqavilə bağlanır. Deyib ki, əgər bizə oradan qayıdıb gəlib bizə pulu ödəməsə, müqaviləni donduracaq. $400 ödəmişəm, getmişəm, ev ayının 25-i gəl, pul kartını götürürsəm, çıxırsam içə. 3 ildir ikisizəm. Mən ödəmişəm, bugün gəlmişəm, nə iş var, nə elbim var, heç. Aydındır. Bəs polis əməkdaşları nə deyir? Müdaxilə etmək istəyirlər. Müdaxilə etmək istəyirlər. Sizi qoymurlar. Müdaxilə yox. Yox, getməyə qoymurlar. Nə deyirlər? Müdaxilə yox. Bir gedin. Çeyir şikayət edin. Şöbə. Şöbəndə getmək. Onun nə bilir? Cəmaat deyil. Bir de prezident. Axı orada sizlər zərəşikənlər qeyd etdilər ki, 102 dəfələrlə müraciət olundu, zəng olundu. Mən özüm cəhə babamın. Mən özüm zəng edirmişim 102. Nömrəm də yəqin ki, var olar. Hələ gəlib mənə maraqlanan oldu. Özə Qarabağ veteranı. Təşəkkür edirəm. Sağ olun. Ha? Yəni qoy bilinsin ki, paytaxtda belə bir dəlatlı qrupu fəaliyyət göstərir. Bunun bir son qoymaq lazımdır. Bu cəmaat hamısı borc alıb. Kim gedib, kiməsə ağız açıb, hamısı ailəsi boğaz. Bunun işi maaşı var idi, gəlib niyə axtardı? İşi yoxdur, maaşı yoxdur demək, borc alıb gətirib bu dəlatlı köpək uşağına verir. Ona görə də bizim xahişimiz budur ki, bizim şikayətimiz təmin olunsun. Bu dələtlüzlər məsuliyyətə cəlb olunsun. Əgər bunun möhürü var, bu qeydiyyətdən keçmiş möhürdür, vöyündür. Bu dələtlüzdür, bu yoxlanmamış bu möhür. Niyə təsdiq olunur? Vöyün niyə təsdiq olunur? Olmazsa cəmaat aldanmaz. Biz də inanmışıq vöyünə, möhürə inanmışıq ki, bu dövlət səviyyəsində olan şeydir. Nətər olur? Xarici İşlər Nazirliyindən bəz ofis açılır. Burada bu Rusel Plaza'da ofis açılır. Bu dələduz olduğunu heç kim bilmir. Polis əməkdaşların bildirdilər ki, qeydirdilər ki, rəhbərlik gəlir. Siz kimlə görüşdürürlərsə, bilmirsiniz? Hələ heç kim görməmişim, yüksək səviyyədirlər. İkincisi də mənim özüm də keçmiş polis əməkdaşıyam. Mən inanmazdım ki, başıma belə iş gələr. Mənim özüm də keçmiş polis təqaçısıyam. Polis təqaçısıyam. Aldanmağınızın əsas səbəbi möhürlər oldu. Möhürdür, vöyündür. Yəni, Rusel Plaza şəhərinin bu mərkəzində. Bu məşğulluq mərkəzi orada mərkəzdə. Dediyimiz sporcunu verilir. Hətta məşğulluq mərkəzində mi dəqiqə? O, işə cətmək getirdi. Bax, baxın. Bax, möhürə bax, iki dənə. Ödənilib, məbləq də yazılıb. Əzizov, Fərman Kamiloğlu. Ödənilib, məbləq yazılıb. Bu
da onların gözünə girsin. Bu da onların müqaviləsi. Hər bir kəsdə var. Rönesans Holding. Yəni aldatılan hər bir kəsdə vətəndaşlarda bu müqaviləsi var. Hamısında, hamısında. Kassa mədaxil qəbzi. Kassa mədaxili var. Müdürün qolu var. Hamısında var. Neçin zənə deyəsən var bu deyə? Holding. Şərtlərdə də yəqin ki bu dövlət sizdə de bu dövlət şərtlərdə də belə bir şey deyir ki işlə təmin olunmasa alınan pullar buna göstərilir. Alınan məbləğ işlə təmin olunmasa geri qaytarılır. Müqavilənizdə var. Bax, yazılı göstərilir. Bu deyə baba baxsınlar. Geri qaytarılır. Aydın. Hamısı göstərilir. Açıq 800 qaytarsınlar. Necə? 800 maaş. Bir dəfəlik gəncər dəstəyə buna cavab vermirlər, yerlərində də dəyişiblər. Aynən, aslında nəzə yazmışsınız. Yasamal qanunu işlə, bizə iş verir. Müqavilə ilə həmən yeri ofisin deyəsə, qanun iş deyəsə, xoş gəlir. Ofisin verimsə ona, bu ofisin yəsində. Başqa tələbimiz yox. Heç bir tələbimiz yox. Hara müraciət etmişsiniz? Yasamal rayonunun polis bölməsi, 27 nömrəli polis bölməsi. Ərcə yazmışlar. Ayın 16-sından, baxan yox. Yazılı ərzə müraciət oldu, ancaq 40-50 nəfər adam müraciət eləmiş. Burada polis əməkdaşları qeyd etdilər ki, müraciət edin, amma saatı müraciət etmişsiniz. Deyiləmişəm, Kaneşrə, ayın 16-sından eləmiş. Polis bölməsi, polis bölməsi, baxan yox. Nə fərqi var, buna deyil, yəyə ona deyil, bütün hamısına polis bölməsi, müraciət göstərən də yox. Hamza bir asayişi qoruyuruq, saxlayıb zamanı qoymur dərsində. Başqa neyə? Yox, məncə cəmaat burada dinç, sakitcə gedir şikayətini bildirməyə. Heç ki, asayişi pozmur, eləmir. Dinç şəkildə cəmaat gedir. Tələbiniz nədir? Tələbimiz odur ki, işə obyektin baxılsın. İki həftədir bu şikayət olunubsa, hal-hazırda ortaya bir şey çıxmıyor. Bu tələduzlardan kimsə məsuliyyətdə cəlb olunmuyor ki, bu tapılmadı. Bizim bu tapılmaz. O evini de tanıyırıq, adamın biz evini de tanıyırıq. Birinin atası Səlyanda həkim işləyir. Bilirik, tapmışıq. Biri keşilədə qalır. Baxan yoxdur, marafondan yox. Bizim niyə duyardır? Qoymurlar getmək. Nə səbəbə? Bunların vəzifəsi odur ki, insanları dağıdmaq. Başqa vəzifəsi yoxdur. Bunların getmək istəyirsiniz. Gecinə deyir ki, cəmaatın pulunu yiyiblər. Sara getmək istəyirsiniz. Biz sarıda prezidentə vardı qarşısında şikayətimiz deyil. Prezidentə şikayətimiz deyil. Çünki Rusiya plazada prezidentə şəkil vurdular, onun altında biz hamı zarladıq. Ona görə istəyirik. O isə məktəşlərə bir daha çağırın. Billah, billah, billah.
Mənə etməmişsən, ora verirsən, o həmin orada narahat olma, narahat. Bu şirkəti bu araya da verim, onu tutmaq lazım. Sən bıraqmışsan. Araşdırma getsən, həmin orada. Sən tanıyı sən bıraqmışsan. Mənə bir bomba gətim sənə partladmağa, gəlmişsən. Bu şirkəri gəlsə, onu içir, bu da bağlıdır. Müdür, Aranızdan hep şey, saklanmak yok değil mi? Polisler. Bir sefer aparmak istiyorlar. Evet, şimdi ile kaçıp gelip, evet şimdi yok. Yani ses diyor, hadi biz ona aran diye verip, şu anda diye pulu verip. Hadi de hamdan bağladı benim bu değil. Bağ işte bu kanalı. Ne bu, bu? Ne için saklamak istediler? İşe göre pul alıplar vermediler. Dedi, pullar yok. İş. O işi o kulun tələb elədiyinə, haqqın tələb elədiyinə göre onu aparmaq istediler. Nədir bir atsan yukarıdan naşı. Ne olsun o... Kardeş ana oldu. Bayatçı var idi. Bu Ay tamam, Şakir kimdeydi? Maşinlik Şakir kimdeydi? Yok yok, yeşil Şakir var idi. Şakir var. Hanımdı, bir yaşlı hanımdı. Ha Şakir kimdeydi Şakir? Gəlin mən o fırında Polis gəlir, həkim gəlir, belə şərəfsiz gəlir, onu elə, belə əksin. Nasıl ma? Belə qoz çəkir, bu çəksin. Bazı xanım. Hamburun. Özü düşün görmüşsən, borcu düşün. Polis yerçant olur. Cəmaata bağlıdır, məndən şəxsən pulu bağlıdır, tək məndə yox. Oradakı adam var. Qardaş, bax. Üzr istəyirəm, şəxsiyyəti təsbir. Bax, qardaş, sizə görə, bapına görə, biz sizdən bayı üstə qalmışız. Bax, belə adamlar vətən xaini sahilə birbaşa. Niyə? Çünki cəmaatın hamısına atıblar, bizlə sizi üzrə qoyurlar ki, biz sizdən əlbəyək olaq. Şəxsiyyəti təsdiq etmişsiniz ki, kimdir? Adı, soyadı. Sabah müharibə olanda şəxsiyyəti məndə var. Kimdir? Elvi. Arvanı gəlsinlər polisə. Məhrəmov Elvin Azər oğlu. Anası soxsunlar da, amma sənə deyək, yaxşı olur. Bu nömrələridir, bu da sürdüyü maşınların nömrəsidir. Həqiqədən polis əməkdaşıdır, həmən insan. O, Şakir var, o Furmanın mənə gəldiyi mobilimə söhbət edirəm. Bu da qəlbədə nə deyim? Rəislərin polisən sosial bəşə qohumdur, çəlisən. Ay, üçün gəlmə yer Siz burada durmaqda məqsədiniz nədir? Sizin məqsədiniz qorumaq. Bəli, mən də məqsədim var. Bu məqsədim
ancaq ikisini təqdim edirəm. Burada biz də qaldıq. Bir də mi oyun açırsın, polisə gəlir. Fövqəladə gəlir. O bu ofsayt, niyə gəlir yox? Arxasında yanan var. Biz sadəcə fikirləşirik ki, sürücü mümkünlər de raylarla bu işin alını gitmedirsə, dövlətə xəbər olsun bu işi alim olur. Avtobus ne oldu? 5 dakika, 5 dakika oradadır. Adam yıxılıb yerə, can verir. Sən deyirsən ki, can verir. Aa, qaldı, bot, bot, artilleriya kəsildi, velos kəsildi. Qalaqmaq olsun. Həm bir də gözə də bəlkə ölmədi. O eyni şey. Siz söyləsin. Yenə də. Siz söyləsin. Hə, o da söyləsin, sən de. Bəs zaman. Özün nəsə zaman. Elə də. O dizdiyi dənə mən. Elə də. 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 Elə Burada tek məcidən yerləşir. Qızları diplom, qızdan da elə bilib şirkət. O da da məşhur. Bax elə bilik məni qızlar. Dilərdilər, qızlar güldülər. Qızları qoyun bura. Qızları qoyun bura. Ervin bacı, orada Nizam mənim var. Bax elə onu özü. Bax elə onu. Hara gedirsiniz hal-hazırda? Kısa məlumat verə bilərsiniz. Hara gedirsiniz? Hara gedirsiniz hal-hazırda? Deyirlər ki, bizim rəyət şikayətimizə baxacaq. Kim baxacaq? Yasaman rayon polis rəyəti bizim şikayətimizə baxacaq. Lazımı göyə qanunu tədbirlər görüləcək. Amma heç kəsə inam yoxdur. Çünki 10 gün bundan qabaqdan da ərzələr olub. Daha yoxdur. Ərzə ayılıb. Şikayət eləyənlər olur, hələ heç kəsin ərzəsi baxılır. Devlət bayramdır. Dedi, yəni ki, dövlətin əgər xəbər olsa, elkəmdə kəsə qısa yol olar bu işə. Çünki çox ucə artıq ümitsizlər. Bu işə baxılacağını heç kim inanmır. Təşəkkür edirəm. Gəl. İşimizi görürük, yeter, mani olmayacak. Mani olmayacak, mani olmayacak. Mən sizə qarışmıram ki, mən sizə qarışmıram ki. Köməl olsun. Siz mənə müdaxilə edəmir, xayiş edirəm. Mən sizə müdaxilə edəmir. Çox xayiş edirəm. Siz mənim işimi pozursunuz. Mən sizə işimi pozuram amma. Çox xayiş edirəm, qoyun işimi yox. Çox xayiş edirəm. Xayiş edirəm, qoyun işimi yox. Çox xayiş edirəm. Çox xayiş edirəm. Bəli, təzik göstərməyəm. İşimizi görürəm, xayiş edirəm. Qadın işimi görürəm. Fülqanlıq yox, bir şey yox. O dəymədə, o kəsin də zaman. Dövlətin əleyhinə getmir bu şeylər. Son alan alınmasın da o 400 manat ətər vermişik. O bu səfər 400 manat vermişik. Sən 400 verim, sənə 700 verəm. Nə, Allah sağ ol. 1000 manat, 1000 manat. Gökü Türkiyə, Türkiyə işi. Gəl, gəl. Məsələn, təbii ancaq qoyub necə? Çox daha yaxın, 5 kuranı var. Kanalı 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 var.
Qardaşım, üç nəfərdir. Tək təqdim görürüz. Elvin orada bize deyir ki, ben kulüp vereceğim şimdi. Elvin'e alınan, eline verilen kulüp Ceyhun'a da çatır orada. Ne oldu, ne baş verdi, ne danışıldı? Yani bak bu zaman burada başlayacak. Bu boyda adam var ya, bu boyda millet var. Bunun aslında bir daha az olsun. Kardeş, yıkılıp çıkmak yok. Bu boyda adam var. Bu boyda milletin ne? Nasıl bir izahat verir? Tezden aparatına gitmeye lazım. Böyle gitmeye lazım. Polis mi dedi size ne danıştınız? Geldi yakınlaştı, dedi ki gözlüyüm burada, avtobus ağırmışım, sizi aparacak yasamlar olan polis arasında. Orada ərzə yazasın. Yok, yok. 60 nəfər ərzə yazıb. Neyiniblər ki, bu boyla millətə geçsin, yazsın. 60 nəfər o kadar sizi tıraşı dedi. Bir nəticəsi var mı? Nəticə olsa yakın kimse mənim verəmlər. Başımızı tartmalar, en boy bir canlı hafkesi. Kardeş, gəlin burada. Yukarıdan bilməz. Təbii görürməsək edək. Həmin adama da belə deyim də, sizi alladıbsa ona cinayət işi başlayıb da, ya material var. Cinayət işi də məsələn 5 də 10 gün o qərar qəbul olunmur. Ona qərar qəbul olunmur, 3 ay, 4 ay məsələn. Həmin adam məsələn barəsində iqtidai araşdırma gedir. Qədər? Mən faizimdən götürüb getmişəm. 4 aydan bundan sonra gözləyim, ben mən o faizi harda alın bir. Sən ərzi yazanda, sən nə qədər belə deyim də, sən nə qədər ziyan dəyibsə, həmin adam məsələn sən o ziyanı ödəyəcək. Məsələn 500 alıb da, 600 alıb da, neçə alıbsa deyəsən ki, mən bu qədər ziyan vurdum. Onda sənin kimsinə, bunun kimsinə faizindən götürür olmuşam. Mən məcburi köçkünəm, mən pensiyadan çıxmışam. Aşağı dönərəm, bir dənə söz soruşmasın. Qardaş, birin bir əlfasiyonun bir görüşünə gəlib, askarlar götürür, aparırız. Və həmin adamı götürüb vaxtında belə deyim də oğurlaya bilməzsə, bəlkə yasamalda həmin adamı belə deyim də, o təqqatçıdır, müstəntiqdir, həmin adam bəlkə çağ izahatını alıbdır, bəlkə tutdur, onu məndən deyə soruşurlar, ged orada yasamalda məsələn, bəlkə bir ay çəkəcək, bəlkə pulu qaytaracaq, gedəsən məsələn, sən, yox, mən bilmirəm, axı, mən də orada döyüləm, sən özün gedin maraqlanmalısan, mən gedin gələk bölməyə çövbə gedin maraqlanmalısan, mən də gəlim, siz yığışmısınız bura, mən də sizə bunu izah edirəm. Gələ mən də deyim, burada qoyub gedib şöbədə onu da maraqlanamıram. Mən bunu sizə izah edirəm. Hayır. 3 ay dedin, yazın ki, qaytarılacaq. İş alınmasa qaytarılacaq. İş var ki, gəl. Deyin ki, qaytarılacaq. Və mən faizimi də yaxşıdım, faiz verirəm. Mən faizi çıxırım. Sadəyiz ki, mənə faiz verirəm. Onu o pul verdiyiniz adama deyin ki, mən ərzəmi geri götürməyədim. Siz mənə dəymişsən, ödəməsən. Məsələn, mən səndən belə deyim, daha fakir gedim. Ərzəmi geri götürməyədim. Hətta bir elə məcbur sənin məsələn ödəməsə qanuni qaydada cəzası çəkəcək.
Son meydanda gelip bize bağlı. Ona göre de yine bir başa gelir Yasuman Rahim. Narahat olmuyor. Yine Erzeler'in tutmasına sizin meseleyi de bakmayacak. Bir kelimede burada bir şey var. Aynı 16'dan Erzeler yazıyor. Bu adamın yeri şimdi o araştırılacak. Niye bakmayacak? Niye yok bu kompüter alanı bu karabası çıkıldı hadi. 21. asırda yaşıyor. Şahsen vesikas şahsetmez. 5 lira. 5 lira. Sonu yiyemezsiniz. Param boşu. Allah kasıb edin. Tüm imkansızları. Her gün. Sevindim. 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 Xanım, bana nə baş verir? Hal-hazırda avtobusda əyləşmişsiniz, polis əməkdaşları avtobus gətirdirdi və əyləşdiniz. Nə baş verir? Qısa bir də məlumat verərdiniz. Bizə inandırırlar ki, bizim çıxış yolu ancaq bir şöbəyə ərizə yazmaq. Hansı şöbə? 27 nömrəli. Hansı rayonun ərazisidir? Yasamal rayonu. Amma
Artıq düşünürəm. Heç kəs inanmır. Çünki inanmır. Heç kəs inanmır ki, bizdən qabaq ayın 19-undan ərzə yazanların ərzəsinə baxılmayıb. Çünki bu boyda Azərbaycanda onları tapa bilmirlər. Qısa danışardınız da, nə baş verir, hara gedirsiniz? Kim danışar? Buyurun, siz danışın. Gedim, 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 gedim. Sən bax, balan olar da evli sən ailə. Sən balanını yerdə adam qoyma, hamını gömdəm. Sən söz edin. Yox, yox. Bir balaca məlumat verərsiniz də siz. Bir də məlumat verərsiniz də bax hara gedirsiniz? Sizin poyez əməkdaşları avtobusa mindirdi. Deyirlər pullarınızı verəcək. Ana, bizi pis aparırlar. O zaman rayon polisləri aparırlar ki, kütləvi halda cəmaatı o kütləni dağıtmaq üçün hissə saparırlar ki, biz gedək orada ərizə yazaq, bunlar görə ərizəyə baxacaqlar orada, şikayətə baxacaqlar. Bu maşinlik kimdirsə, cəmaatın şikayətinə, yəni əsasən cəmaatı dəymiş, ziyan, maddi zərər, yəni ödəniləcək falan. Hələ ki, xanım, hələ ki, bizə indi deyirlər, nədir deyirlər, hələ bir nəticə görmür. İndi nəticə orada bilinəcək ki, nəticə bu qədər cəmaatı dəymişə hara gedir. Baş altına, baş altına yastıq qoymaq. Bu dəqiqə biz o vəziyyətdəyik. Oradan oraya aparacaqlar, oradan oraya. Sizlər qeyd etdiniz ki, 60 nəfər artıq orada ərizə yazıb, amma heç bir nəticəsi yoxdur. Nəticə yoxdur. Ayın 16 yoxsa ayın 17-si. Yazılıb, yəni nəticə yoxdur. Deyiblər ki, ayın 25-i olsun. Cəmada bunlar aradan çıxsın. Elə bil ki... Bəs siz necə düşünürsünüz? Sizə yazdığınız ərizələr, çoxlar artıq yazıb, nəticəsi olacaqmı? Yox, onu mən ərizə yazmamışam. Ərizəni yazan uşaqlar var da, içimizə məkrəs yazır. Ərizəni yazıblar, deyirlər ki, şikayətə baxın. Deyirlər, ayın 25-i olsun keçsin, ayın 25-in onu keçmək, o pulu atan adam üçün vaxt qazanır. Vaxt qazanır. Özbəkin ölkədə yoxlar adam üçün. Bax yazam. Həmin adamın kəsimini verir, göstərir. Ha, bir şey, mən dedim ki, tamam. Nasir, həmin adamın şəklini göstərir. Həmin adam həqiqətən mi polis əməkdaşıdır? Yəni araşdırmaq. Həmin müddət bilinmir, biz də bilmirik.
Bir sual da verim. Siz zərər bizim istəyirəm. Zərər çəkənlər hamısı pulu polis əməkdaşı forması olan insanlar bilir. Bəli, bəli. Mən şəxsən ona verim. Aa, Şəkir kimdə la? Şəkir məndə. Mən göstərdim. Şəkil kimdir? Onların işçilərindən biri. Çəkmişik. Şəkil artıq çəkmişik. Ha, məclə yox. Təqdim edərəm. Budur mən. Bunu yox, mən orada görmüşəm, amma burada görmüşəm. Mən onun yerində toplamışam. Anasının da evlərində. Hər iki şəxs, hansı ki pul ödəmişsiniz, onlar məsuliyyətə cəlb olunubmu? Ərizə yazılıbdır. Ərizə yazılıbdır. Ərizə yazılıbdır. Ərizə yazılıbdır. Cəlb olunubmu? Olmamadan bağırır. Bir şey yoxdur. Bayram günü cəmatın başına qaçdı. Necə? Artıq ərizə yazılıbdır. Bəs mən sizə heç bir vəzifə cəlb olunmurlarmı bilmirsiniz? Bu qədər adam çıxıb. Hər əsəri. Saçmalıyıblar ki. Masajı pozmurdu. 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 Pozmurdu.